Bilirsiniz, bu görüntülərdən aydındır ki, Pərvanə xanım dediklərini ciddi təzyiq altında deyir. Əvvəla fikir verdisə, bu 50 saniyəlik videonu hər yerdə musiqi ilə yayırlar. Nəyə görə bu çıxışın üstündə, 50 saniyənin üstündə əvvəldən sonuna qədər musiqi vurulub. Musiqi ondan ötürüdür ki, xanımın səsinin titrəməsi nə örtüsün, ört bastır eləməkdən ötürüdür. Və biz Pərvanə xanımı son 5-6 gün ərzində gördüyümüz, eşitdiyimiz müsahibələrdən gördüyümüz bu xanım deyildir. Yəni biz onun səlis nitqinə də artıq bələdik, danışıq tərzinə də bələdik və bu aydındır ki, 50 saniyə ciddi bir təzyiq altında çəkilmiş görüntülərdir və onun ailə üzvlərində uşağını da oturdublar yanına və xanıma dedirdilər ki, bəs de, alo, müxalifət, məndən əl çək. Hər şey ki, 8 ayın 8-də bu həmin xanımdır ki, özü deyirdi ki, mən Milli Şuraya yaxın gəlmək istəyirdim. Bilirsiniz, mən bəzi kommentlərdə rast gəldim ki, nə bilim, satıldı, nə olur bunu etməyin, nə olur belə sözlərdən çəkinin. Bu xanım ciddi təzyiq altındadır və bundan əvvəl də biz müxbirlərə o xəbər göndərmişdi ki, bəs mənə təzyiq göstərilir və nəhayət son gün onun evinə gedilən çəkiliş aparmağa gələn müxbir onun evinin qapılarında taybata açıq tapıbdır. Yəni, kim öz evini qapını bağlamamış tərk edir? Yəni, xanımın hətta qapını bağlamağa belə macalı olmamışdır. Yəni, o görünür təzyiqlə, güclə maşına oturdulub, harayısı apardılıb və artıq neçə gündür ki, ondan xəbər yoxdur. Yəni, bu görüntülər həqiqətən ürək parçalayan görüntülərdir. Xanıma ciddi təzyiq göstərilməkdədir. Baxın, biz ağlımızdan keçirdi ki, bəlkə əksinə kimsə vicdana gələr, kimsə ona bir mənzil bağışlar. O mənzillər də bizimdir, onlar da xalqındır. Onlar öz cibindən mənzil bağışlamırlar ki, heç kəsə. Amma baxın, sağa sola mənzil paylayırlar, məddahlıq eləyənlərə, nə bilim, müğənnilərə, ifaçılara ki, onlar toyxanalarda hər axşam 10 min, 20 min götürməkdədirlər. Amma belə bir xanıma tək ana, övladı ilə kömək istəyən, uşağını məktəbə göndərə bilməyən, ona geyinməyinə paltar tapa bilməyən bir xanıma isə dayaq durmaq, ümumiyyətlə dayaq durmaq, dəstək durmaq dövlətin borcudur. Bu kiminsə edəcəyi bir humanistlik deyildir, xeyriyyəçilik deyildir. Heç bir dövlət öz vətəndaşını tək-bətək tək bu cür problemin içərisində buraxmamalıdır. Bundan ötürü müxtəlif sosial proqramlar olmalıdır. O heç olmazsa işsizliyə görə bu xanım müavinət almalıdır. Əlilliyə görə müavinət almalıdır. Tək ana olduğuna görə, əgər müxtəlif ölkələrdə tək analar üçün sosial proqramlar var, çünki onlar qazandıqları pulu yalnız uşağın bağçasına xərcləməməkdən ötürü bu sahədə də bunlara bir müavinət verilməli. Yəni, baxın, nə qədər iki uşaqlı ana olduğu üçün uşaq pulu o almalıdır. Yəni, bu qədər müavinət almalı olan bir vətəndaşımız o vəziyyətdə biz onu tapdıq, o öz dərdini bölüşdü, bütün ölkəni həyəcanlandıra bildi, hamımızın ürəyinə yol tapa bildi. Ona görə ki, biz onda öz anamızı gördük, əziyyət çəkən, istirablara düçar olan, çətin Birlikdə övlad böyüdən bir bacımızı gördük. Ona görə də onu sevdik və onu dinlədik. Amma bu xanıma əl tutmaq əvəzinə görün o xanımın başına nə oyunlar gətirirlər ki, o sözləri 50 saniyəni bizə demək məcburiyyətində qalır. Ona görə də çox xahiş edirəm ki, biz bu vəziyyəti düzgün görək, düzgün təsəvvür edək. Xanım ciddi təzyiq altındadır. Mən əmin deyiləm ki, ümumiyyətlə, artıq öz evinə qayıdıbdır. Bəlkə də o ev dustağıdır. Yəni, biz ona hal-hazırda bir siyasi girov kimi, bir siyasi məhbus kimi yanaşmalıyıq və onun yanında olmalıyıq. Mən lütfən xahiş edirəm ki, jurnalistlər yenə də onun evinə getməyə davam etsinlər. Tapsınlar onu, köməklərini təklif etsinlər. Ola bilsin ki, ona hüquqi xidmət göstərilməlidir ki, o öz hüquqlarla bağlı vəkili olsun, onu müdafiə edən olsun. Amma ümumən biz bir cəmiyyət olaraq bu xanımı tək qoymamalıq. Ona görə ki, hökumət ona yardım etmək əvəzinə, baxın, ondan qisas almaqdadır və hansı bir mənzilə oturdu, biz o mənzilə görürük ki, onlar ayaqqabılarda əyləşiblər. Yəni, heç kəs kiminsə evində bu cür ayaqqabılarla gəzib oturmur xalçanın üstündə.
şəkildə. Amma ona o sözləri didirdirlər ki, əl çəkin məndən, mən güya ki müxalifətdə məndən alət kimi istifadə etməsin. Dediyim kimi bu xanım özü hələ bir neçə gün əvvəl Milli Şuranın keçirdiyi piketə çıxmaq istəyirdi. Özü deyirdi ki, mən ora yaxın gəlmək istəyirdim. Yəni 5 günün içərisində belə transformasiya olmur dostlar. Və mən nəyə görə buna ehtiyac duydum bu gün bu sözləri demək? Ona görə ki, əvvəlki verilişimizdə mən əslində sevinç hissi ilə demişdim ki, baxın Pərvanə xanıma mənzil verilibdir, amma mən sonradan o görüntüləri gördüm və vəziyyətin tamamilə fərqli olduğunu dərk etdim. Və məndə nəsə bir hiss vardır ki, o mənim verilişlərim bizim bu kanalı da izləyir. Yəni onun nəsə danışıq tərzi, hətta biz Qubad və İbadoğlu ilə zarafatlaşırdıq ki, yəqin o rakurs diplomunu alıbdır. Çünki o rakursu bizim səsləndirdiyimiz o mövzularda, o təbii sərvətlərimiz, uşaq pulu və s. Bütün bunlar maarifləndirmədir. Bütün bu verilişlər əslində elə ona görə edilir ki, bizim vətəndaşlarımızın ölkədə vəziyyətdən məlumatları olsun, xəbərləri olsun. Ona görə də biz bu cür sözləri vətəndaşlarımızın dilindən eşidəndə hardasa öz xidmətimizdə görür. Bəlkə də belə deyildir. Yəni bu ümumən savadlı bir xanımdır. Mən bilirsiniz, savadlı və diplomlu arasında fərq var. Xanım deyir ki, Pərvanə xanım danışırdı ki, biz 8 sinif bitirib, sonra da məktəbi atıb, amma baxın necə səlis danışır, necə savadlı danışır. Onun dünya görüşünü siz gördünüz. Yəni 2, 3, 4, 5 diplom sahibi olmaq olar, amma bu cür savadlı olmayarsan. Amma xanım heç diplomu da almayıb, amma nə qədər bizim savadlı bir nitq nümayiş elətdirir. Yəni mən əslə şübhə etmirəm ki, o mütalə etmiş xanımdır. Bilirsiniz, nitq ümumiyyətlə bizim düşüncə tərzimiz, bizim təfəkkürümüzdür və mən əslə şübhə etmirəm ki, belə bir nitq sahibinin doğrudan da nə qədər mütaliəsi, oxuduğu kitabları olmuşdur və valla mənə elə gəldi ki, o bizim prezidentdən daha yaxşı danışır, xanımından daha yaxşı danışır və bir çox bizim məmurumuzdan, nazirimizdən daha savadlı danışırdı öz dünya görüşünə. Pərvanə xanım bu bir neçə gün ərzində onun bu rəmzə simvola çevrilməsinin ən sayda səbəbləri vardır və bugün kimsə onu bizim gözümüzdən salmağa çalışır. Bugün kimsə ona bizə qarşı sözlər dedirtməyə çalışır. Nə bilim, yapın səhifələrində yazırlar ki, Sevinç Osman qızı onu qəhrəman edib. Hərçənd ki, mən heç Pərvanə xanımla danışmaq, ünsiyyət etmək imkanım belə olmayıbdır. Mən bilirsiniz ki, Azərbaycanda müxbirim yoxdur. Amma əslində mən də düşünürəm və düşünürdüm də ki, mən Pərvanə xanımla bir ünsiyyət qurarım, bir müsahibə edərəm, verilişimizə dəvət edərəm və edəcəm də. Yəni bütün bunlar bizi dayandırmayacaq və bizə yanlış təsirat vermək mümkün olmayacaqdır. Yəni biz görürük ki, bu xanım təzyiq altındadır, ciddi təzyiq altındadır. Biz bilmirik bu təzyiq nədir. Mən özüm Azərbaycanda olanda xatırlayıram ki, uşaqlarımla təhdid olunurdum. O zaman mən böyük oğlum məktəbdə, balacası uşaq bağçasındaydı. Mənə zənglər olurdu, bilirik uşağın hara gedir və s. Yəni valideynin övladı ilə təhdid olunması ən ağır təhdiddir və sən başa düşəndə ki, sənin fəaliyyətinə görə, sənin dediyin sözlərə, sənin dediyin ifadələrə görə sənin o məsum övladları nəyə görə əziyyət çəkməli, nəyə görə onlar hədəf seçilməlidir. Ona görə dostlar, mən Pərvanə xanımla olan bağlı vəziyyəti hamımızdan xahiş edirəm ki, siz diqqətə saxlayasınız. Bəli, bizim Pərvanə xanım bizim ürəyimizə bu cür yol tapması ciddi qıcıqlandırıb, ciddi əsəbləşdirib hakimiyyəti və onlar ona qarşı bir qisas aktlarına əl atmaqdadırlar və bu hətta daş əriyərdi, bilirsinizmi, o xanımın söhbətini dinləyəndə, onun həyat hekayəsini eşidəndə ki, bizim bir soydaşımız, bir vətəndaşımız bu cür ağır şəraitdə yaşamağa məhkumdur ki, milyardlar gəlir ölkəyə, prezident öz övladına milyonlarla dollar evlər alır, bu xanımı isə öz uşağını, öz balasını orta məktəbə göndərə bilmir. Amma baxın, ürəkləri yanmaq həvəsinə sərdən axşamacan bizə mərhəmətdən, şəfqətdən danışanlar, görürsünüz ki, bu tək ananın, bu məzlum bir ananın hal-hazırda başına oyun açmaqdadır. Mən əslə şübhə etmirəm ki, çox ciddi, çox böyük bir təzyiq vardır bu xanımın üzərində. Və bilirsiniz, bu həqiqətən bizi bir daha sübut etmiş olur ki, doğrudan da çox sərt, qəddar, amansız, zalim bir hakimiyyətdir bu. Yəni, insanlıq hissini itirmiş, mərhəmət hissinin nə olduğunu bilməyən bir hakimiyyətdir. Yəni, əks təqdirdə bu cür bir xanımla belə davranılmaz.
bəsdir. Ona görə xanım çox şeylər bundan sonra deyə bilər. Mənim özümə də hücuma keçə bilər. Olsun, biz hər şeyə hazırıq. Amma Pərvanə xanım artıq dediyini deyib. Yəni bundan sonra siz ona nələr dedirtsəz də, nələr onun hansı sözləri onun dilindən çıxmasına nail ola bilsəniz də, mənzərə dəyişməyəcək. Biz mənzərənin artıq nə olduğunu bilirik və bizim nə qədər Pərvanə xanımlarımız vardır və olacaqdır. Hələ nə qədər analarımız irəli çıxacaq, nə qədər öz dərdini paylaşacaq və biz onlara dəstək olacağıq. Çünki söhbət bizim vətəndaşımızdan gedir və qarşıdan gələn 19-10 oktyabr aksiyası Pərvanə xanım orada ola bilsə də, ola bilməsə də mütləq baş tutacaq və biz yeni qəhrəmanlarımızı görəcəyik. Və bu bizim xalqımızın içərisindən çıxan vətəndaşlarımız olacaq və biz onları eşidəcəyik və onlara dəstək duracaq. Mən sosial şəbəkədə belə bir yeni hashtag-a rast gəldim. Hər halda mənim üçün yenidir. Mən ilk dəfə gördüm. Hashtag mən də təşkilatçıyam. Çox gözəl bir hashtagdir və mən də ona qoşuluram və mən də bütün izləyicilərimi, məni dəstəkləyənləri mən də təşkilatçıyam hashtagını repost etməyə və bu aksiyanın təşkilatçısı olmağa dəvət edirəm.